Bu gün Füzuli və Cəbrayıl rayonlarının ermənilər tərəfindən işğal olunmasından 25 il ötür. İctimaiyyət nümayəndələri Qarabağın müdafiəsi zamanı şəhid olmuş əskərlərimizi yad etmək üçün Şəhidlər xiyabanına toplaşsa da bir sıra xoşagəlməz hallar yaşanıb. Jurnalist Səbuhi Rəhimli Şəhidlər xiyabanından öz şəxsi Facebook profili vasitəsilə paylaşım edərək bildirib ki, anın mərasiminə qatılmış iştirakçılar və polis arasında qarşı durma yaşanıb. Belə ki, polis Qarabağın qisası alınacaq şüarına, eləcə də ermənilər tərəfindən əsir götürmüş Dilqən və Şahbazın fotolarının xiyabanda nümayiş olunmasına qadağa qoyub. Salam, dəyərli dostlar. Bugün Füzuli və Cəbrayıl rayonlarının işğalından 25 il ötür. 93-cü ilin 23 avqustunda Ermənistan silahlı qüvvələrinin köməyi ilə bu rayonlar işğal olunub və bugün artıq 25-ci ildir ki, Şəhidlər xiyabanında bu rayonların işğalı qeyd olunur. Amma bugün biraz fərqli şeylər gördüm. Əvvəla Cəbrayıl cəmatı ayrı, Füzuli cəmatı ayrı yığışdı, məmurlar ayrı gəldi, sıravi insanlar ayrı, müxalif fikir insanlar ayrı. Yəni, birlik olmadı və polis imkan vermədi ki, Kəlbəcərdə əsir götürülən Dilqənlə Şahbazın şəkilləri nümayiş elətdirilsin. Qarabağın qisasını alacaq kimi şuarlara qadağa qoydu və gəlir Şəhidlər xiyabanının əbədi məşəl deyilən yerinə çatmışıq. Belə bir şey.